Azərbaycanlı aktyor Ramiz Hüseynzadə qəfil vəfat edib. Qafqaz Info xəbər verir ki, bu barədə onun sənətçi dostları sosial şəbəkələrdə paylaşım ediblər. İlkin məlumata görə aktyorun ölümünə beyninə qan sızması səbəb olub. Qeyd edək ki, Ramiz Hüseynzadə 1979-cu ildə Bakıda anadan olub. O, aktyorluqla yanaşı müxtəlif televiziya kanallarında müəllif aparıcı və prodüser olaraq çalışıb.